Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Hər vaxtınız xeyir olsun. Səfərov Əbülfəz Vəloğlu, birinci dərəcəli Qarabağlıyam. Demək, mənim hörmətli prezidentimizdə şikayətim bu Azərbaycanda olan məhkəmənin hakimlərindəndir. Demək, 1 il 6 ayda hakimlər mənim işimə baxır. İndi bu 1 il 6 ayın axırında mənə bildirirlər ki, get inzibati məhkəməyə iddia qaldır ki, nə? Bəs yaxşı, bunu birinci il ki, məhkəmə o qərar qəbul eləməmişdən, orada o bildirərdi ki, qərar qəbul eləyərdi ki, bəs inzibati məhkəməyə iddia qaldırıcından. Ancaq bunlar bunu etmədilər. Mənim bu şikayətim Nərmanov rayon məhkəməsinin hakimi Kəmalə Əmirxanova, apellyasiya məhkəməsinin hakimi Etibar Nəbiyev, Elnur Həsənov, Ali məhkəmənin hakimləri Gündüz Quliyev, Akif İskəndərovdandır. Bugünə qədər mən məhkəmələrdə süründürüblər, bu 1 il 6 ay indi mənə bilirlər ki, iddia qaldır günə inzibati məhkəmədə. Bəs yaxşı, bunu əvvəldən də deyə bilərdim. Ancaq bu 1 il 6 ayda şəhidçi olduğum Nərmanov rayon məhkəməsinin icra başçısıdır. Mənim iddiam pul tələbindədir. Hərbiçi olduğum üçün mənzil kirayə pulu bizə ödənilir. Demək, 9-10 ilin 1 ilini ödəyiblər, 9 ilini ödəməyiblər. 1 ildə kartımı saxlayıblar özlərində. Verməyiblər mənim özümə. Mən şikayət etdikdən sonra, bir il sonra mənim kartımı veriblər. Elə bilmişəm, bəs 10 ilin pulu var orada. Pul çıxardığında görmüşəm ki, bəs 1 ilin puludur. 9 ilin pulu yoxdur. Bundan da başqa, 2019-un yanvar ayının mənzil kirayə pulunu gedirəm almağa baxım ki, bəs yanvar ayı vurmayıblar. Fevral ayına pulun götürəndə orada mən bildim ki, bəs yanvar ayını vurmayıblar. Müraciət etdim buxalteriya, Nərmanov rayon buxalteriyasına. Oradan mənə bildirdilər ki, bəs qanun belədir bizdə. İlin əvvəlin hərbiçilər pul götürmür burada. Qanun belədir. Mənim şikayətim bunlardan ibarətdir. Biz özün 92-ci ildə müharibədə olmuşuq. Ən ağır, acınacaqlı müharibədə olmuşuq. Azərbaycan bölgələrində mən özüm döyüşlərdə olmuşam. Yəni o vaxtı biz Ermənin qabağına çıxmağa əynimizin heç hərbi paltar da tapılmırdı. Ancaq elə orada öz mülkü paltarımızla çıxırdıq. Silahlar da, köynə silahları da atılmırdı. İndi aprel döyüşçülərini deyirlər ki, bizim qardaşımızsan. Bəs onda biz 92-ci ildə döyüşənlər kimin qardaşıyıq? Yəni, mən çox xahiş edirəm aramızda belə... Necə deyimiz, aramızda salmasınlar ki, bu aprel, bu 92-ci. 92-ci ildə bunun hamı, bütün hər bir vətəndaş, hər bir məmur bilir ki, 92-ci ildə acınacaqlı müharibə idi. Qanunlu müharibə deyildi. Əskəri tuturdun, gətirirdin hərbi istiyə, bir də hərbi istiyədən qaçıb, Ferrari qaçıb gedirdi evinə. İndi həmin o insanlar Milli Məclisdə deputatdır. Görən onlar indi utanırlar ki, biz o vaxtı 92-ci ildə Ferrari olmuşuq. Yəni, kişi kimi döyüşməmişik, qaçmışıq, tədmişik.